BMT-də Dağlıq Qarabağdakı vəziyyətlə bağlı qapalı iclas keçirilib. BMT Təhlükəsizlik Şurası üzvləri hərbi əməliyyatları dərhal dayandırmaq, gərginliyi azaltmaq və dərhal danışıqlara qayıtmaq çağrışını dəstəkləyib. Səhər saatlarında Cəbrayıl rayonu istiqamətində düşmənin döyüş texnikaları məhv edilib. Xocavəndin Şuşakənd ərazisində Ermənistana məxsus bir ədəd S-300 Zenit raket qurğusu sıradan çıxarılıb. Müdafiə Nazirliyi bildirib ki, dünən S-300 zirehli raket qurğuları ilə bağlı qarşı tərəfə xəbərdarlıq edilmişdi. Ötən gün sosial şəbəkələrdə İran ərazisindən Ermənistana silah daşınmasını əks etdirən videomateriallar yayılıb. Görüntülərdə soydaşlarımız tərəfindən buna etiraz olaraq, gecə saatlarında daşınmanı həyata keçirən yük avtomobillərinin yandırıldığı əks olunub. Tonaşəndə yerləşən 7-ci dağıtıcı alayının 2-ci taborunun şəxsi heyəti ağır itkilərə məruz qalıb. Heyət müdafiə mövqelərini tərk edərək qaçıblar. Azərbaycan ordusu bir atəşlə Ermənistanın onlarla hərbiçisini məhv edib. Bununla bağlı Nazirlik videomaterial yayıb. Baş prokurorluq məlumatı yayıb, Ermənistanın silahlı qüvvələrinin dinc Azərbaycan əhalisinin sıx yaşadığı əraziləri ağır artilleriya atəşi tutması nəticəsində ümumilikdə 46 mülki şəxs yaralanıb, 14 şəxs isə ölüb. Zərər görənlərin çoxluq təşkil etdiyi ərazi Tərtər istiqamətindədir.